Bir ömrün sevgi dastanı. Bu gün sənin ad günündür, qəlbimin ən əziz insanı. Həyatın bütün fəsillərində əlindən tutub addımladığım könül sirdaşım. Biz bu ömrü asan yaşamamışıq. Bəzən çətin yolları keçmişik. Bəzən dərdlərin sərt küləkləri qapımızı döyüb. Bəzən gecələrimiz narahat, sabahlarımız ümidli olub. 50 il əvvəl səni necə sevmişdimsə, ilk dəfə gözlərinə baxanda, ürəyim necə döyünmüşdüsə, inan ki, bu gün də elə sevirəm səni. Biz birlikdə 3 övlad böyütdük. Can deyə-deyə, əziyyət çəkə-çəkə. Gecələri gündüzə qataraq, bir tikə çörəyi bölüşərək, çətin günləri aşaraq. Tanrı şahiddir, sən mənə təkcə həyat yoldaşı olmadın. Ümid oldun, dayaq oldun, arxa oldun. Ən çətin günlərimdə qaranlığın içində yanan işıq oldun. İllər keçdi. Yenə ürəyimdə pıçıldayıram. Əzizim, sən mənim ömür yolumsan. Bu gün ad günündür. Tanrı səni qorusun. Ürəyinə şəfa, gözlərinə işıq, ömrünə bərəkət versin. Mən isə yenə əvvəlki kimi sənin yanında olum. Əlindən tutum, səsini eşidim, gözlərinə baxım. Çünki sən mənim yarım əsirlik sevgim, ömrümün ən gözəl xatirəsi, qəlbimin dəyişməyən baharısan. Ad günün mübarək olsun, ömürgün yoldaşım, bu günüm, sabahım mənim. Bəli, illər insanı qocalda bilər, amma sevgi qəlbdə yaşayan zaman ona güc gələ bilmir. Ən böyük xoşbəxtlik eyni insana hər gün yenidən könül verməkdir. Əli Yusif.